Prezident müharibə veteranları ilə bağlı bu qanunu təsdiqlədi. Bizim veteranlarla bağlı. Azərbaycanın ərazi bütövlüyü uğrunda döyüş əməliyyatlarında iştirak etdiyinə görə müharibə veteranı adı almış şəxslər dövlət peşə təhsil müəssisələrində ödənişli əsaslarla təhsil aldıqları müddətdə təhsil haqqı dövlət büdcəsinin vəsaiti hesabına ödəniləcək. Nə gözəl xəbər. Mən bilirəm ki, müharibədə iştirak edib veteran adı alanların hamı gənclərdir. Hamı oxumaq, təhsil almaqla bağlı arzuları var da. Amma olub yanımda da deyir ki, mən məsələn filan ixtisası sevirəm, seçmək istəyirəm, amma o ödənişlidir, o ödənişlidir, o ödənişlidir. Gözəl addımdır dövlət başçımız tərəfindən. Axar Nöqtəz xəbər verir ki, bu prezident İlham Əliyevin təsdiqlədi peşə təhsili haqqında qanuna dəyişiklik edilməsi barədə qanunda əksini tapıb. Qanun 2023-cü il sentyabrın 1-dən tətbiq edilir. Gözəl xəbəri sizə çatdırdı Sara Səfra Bahadur.